Salam Əvəz bəy. Dünənləri sosial şəbəkədə status paylaşmışdınız ki, Türkiyədə yerləşən Alvadonna otelinə azərbaycanlılar buraxılmır. Yəni sırf Azərbaycan vətəndaşları buraxılmır. Bu nə ilə bağlıdır? Mümkünsə biraz açıqlama verərdiniz bu barədə. Deməli bu məsələ ilə bağlı mən bir aydan çoxdur məlumatlıyam. Türkiyədə fəaliyyət göstərən bizim azərbaycanlılar orada müəyyən bu turizm işlərinlə məşğul olan dostlar mənə bir xəbər dedilər ki, azərbaycanlı iş adamı Qabil Həsənov adlı bir adamın Antalya'da məşhur otellər belə deyək zinciri var. Çünki bu Alvadonna otelinin 3 yerdə Kəmərdə, Sidədə, bir də Antalya'nın daha gözəl bir yerində 3 oteli var. Yəni üçü də otelin üçünün də adı Alvadonnadır. Və bu azərbaycanlı oteldir. Mən o məsələni təxminən bir ayda araşdırıram. 15 gün, 20 gün bəlkə də ola bilər, bəlkə də bir aydır. Bu araşdırmanın nəticəsində məlum oldu ki, həmin bu Qabil Həsənov qeyri-rəsmi, təbii ki, bu rəsmi ola bilməz, rəsmi hər hansı otel hər hansı elə bir qadağa qoya bilməz ki, burada məsələn, hansısa ölkənin vətəndaşları gəlməsin. Bu rəsmi mümkün deyil. Amma həmin bu Qabil Həsənov personalına, Alvadonna otelinin bütün personalına və satış müdürlərinə tapşırıq verib ki, bu otel azərbaycanlı qəbul etməsin. Bu nə deməkdir? Yəni, Azərbaycan dövlətinin vətəndaşını, Azərbaycanın pasportu olan vətəndaşı bu otel qəbul eləmir. Mən bu xəbəri araşdırdım və dünən axşam bir status yazdım. Statusda da bunu mən qeyd elədim, amma otelin adını qeyd eləməmişim. Otelin adını indi mən deyirəm sizə və otelin adı şərhlərdə ortaya çıxdı. Və mən gözləmədiyim şəkildə bu bir ciddi patlayışa səbəb oldu bu status. Türkiyədən bəzi türklər girdilər, nə bilim, güya gecə bunlar gediblər, otelə zəng ediblər, rezervasiyona, güya oteldən bunlara deyiblər ki, Qabil Həsənov çox yaxşı adamdır, nə bilim, yaxşı patrondur, heç nə əlaqəsi var ki bunun. Və oteldə də güya ki, boş yerlər var, amma azərbaycanlılar də bura güya gələ bilər. Mən səhər-səhər yenə də məsələni araşdırdım, Türkiyənin əlaqə saxladım. Məlum oldu ki, oteldə çox ciddi narahatçılıq baş verib və həmin adamlar da bu Qabil Həsənova yaxın olan adamlardır və Qabil Həsənov məsələni təksib elətdirmək istəyir. Amma çox maraqlı bir şeydir. 2015-2016-cı illərdə Türkiyədə böyük bir böhran oldu Rusiya ilə bağlı, təyyarə krizisindən bağlı. Həmin o böhranın nəticəsində Antalya'da otellər ağzı günə yatırdı, boş idi, Rus turistləri gəlmirdi. Mənə dedilər ki, hətta o zaman belə azərbaycanlı turisti qəbul eləməyib bu Alvadonna. Çox maraqlıdır. Hətta krizis dönəmlərində belə birbaşa kəsin və konkret əmr var həmin Qabil Həsənov tərəfindən. Təbii ki, bu qeyri-rəsmidir, təbii ki, bu açıq deyil. Bu otellərə azərbaycanlı gəlməyəcək. Azərbaycanlılar orada qalırmı? Təbii ki, qalır. Amma bu Rusiyanın, Ukraynanın, deyək ki, Türkiyənin vətəndaşlığını daşıyan, onların pasportunu alan azərbaycanlılar. Çox maraqlıdır ki, Azərbaycan dövlətinin pasportunu daşıyan azərbaycanlıların özləri, üstündə Azərbaycan pasportu olan adamları Alvadonna oteli qəbul eləmir. Hətta bunu Antalya bazarı bütün bilir, bütün turizm şirkətləri bilir. Yüzlər otel var, bütün otellər bilir. Hətta türklər öz aralarında danışırlar ki, bu nə biçim Azəri, kəndisi Azəri ola-ola Azəriləri buraya buraxmıyor. Bu belə bir situasiyayla biz qarşı-qarşıyayıq. Bu çox ayıb bir şeydir. İndi mən baxıram, həmin Qabil Həsənov müəyyən dərəcədə ola bilər ki, bu ictimai təzyiqin altında müəyyən dərəcədə çabalar eləyir. Mən çox istəyərdim ki, 2015, 2016, 2017-ci illərdə də o otelə azərbaycanlıların buraxılmamağının səbəbi araşdırılsın və həmin qadağa Azərbaycanın çörəyini yemiş, Azərbaycanın suyunu içmiş, Azərbaycanın adından böyümüş, Azərbaycanın adından pul qazanmış həmin iş adamının Allah ürəyinə rəhim salsın və Alvadonna azərbaycanlıların üzərinə açılsın. Mən sizə bir şey deyim ki, bir neçə dəfə mən özüm də burada müəyyən həmin uşaqlar deyəndən sonra burada müəyyən turizm şirkətlərindən əlaqə saxlamışam. Ümumiyyətlə Alvadonna otellərinə
qəbul dayandırılır, qəbul götürülmür və mərkəzi ofisdən əlaqə saxlayırlar. Yerimiz yox, yerimiz yox, kusura baxmayın deyə keçişdirirlər. Yəni bu məsələ həddindən artıq ciddi məsələdir ki, həmin Qabil Həsənovun da azərbaycanlı yox, Rusiya kökənli iş adamı olduğu haqqında deyirlər ki, adam güya ki Rusiyadan gəlir. Amma kim onun könlünə dəyib, onu kim incidib, onun kim deyək ki, Azərbaycandan küstürüb, mən onu deyə bilmərəm. Amma Azərbaycan xalqı 9 milyondan ibarətdir. Ən azından burada yaşayan Şimali Azərbaycandakı. 9 milyon, 10 milyon insandan küsmək olmaz. Və 10 milyon insanın yolunu otelə bağlamaq olmaz. Ona görə də mən arzu edirəm ki, bu statusdan sonra həmin iş adamı da ağlını başına cəm eləyər və o otelin qapısını Azərbaycanlıların üzərinə taybatay açar. Əvəz bəy, o otelə deyirlər erməni vətəndaşların buraxırlar, amma Azərbaycanlıları buraxmırlar. Bu nə dərəcədə doğru idi? Hə, məlumat mənə elə gəlmişdi. Mənə də onu elə demişdilər. Mən start yəni, hətta Azərbaycan erməni vətəndaşını buraxmaq olar, Azərbaycanlı yox. Ha, ermənilər ora çox sərbəst gəlir. Yəni Rusiyadan, Ukraynadan, dünyanın digər ölkələrindən ermənilər çox sərbəst gəlirlər və pasportlarında da təbii ki, erməni olduqları bildirilir. Və ermənilər çox rahat şəkildə Albaniyaya girə bilirlər, amma Azərbaycan pasportu olanlar yox. Bu çox maraqlı bir şeydir. Yəni mən bir şey də deyim ki, dünyanın ən müxtəlif yerlərindən erməniləri qəbul eləyib ümumiyyətlə Azərbaycan pasportuna qadağa qoymaq heç bir kitabda yazmaz. Yəni və otelin sahibi də azərbaycanlı olsun. İndi onun Azərbaycanın müxtəlif bölgələrindən olduğunu deyirlər. Yəni müxtəlif bölgələrin adını çəkirlər. Amma hansı bölgədən olur olsun, nə fərqi var ki? Azərbaycanlıdırsa, bu torpağa müəyyən hər hansı bir vasitə ilə bağlıdırsa, azərbaycanlı hesab olunur. Hətta mənə dedilər ki, bizim yəhudi dediyimiz, yəhudi əsilli iş adamı, bizim hətta bəzilərimizin ağız büzdüyümüz Telman İsmayılovdan danışdılar. Ki, Telman İsmayılovun Antalya'dakı Mardan Palas otelində. Oranın ən hörmətli qonaqları Azərbaycanlılar imiş. Yəni, o qədər yüksək və ağız doğrusu danışdılar ki. Yəni, Azərbaycanlılar ümumiyyətlə, dostların da dediyinə görə bugün Antalya'nın ən prestijli turistləri Azərbaycanlılar hesab olunur. Çünki zəngindirlər, yaxşı paralı adamlar gedir ora, heç kimi incitmirlər və son dərəcədə sevimlidirlər. Yəni bunu mədə edirlər. Antalya'nın turist məkanı Azərbaycana çox canatdır. Çünki Azərbaycanlı turistlər çox rahat və çox səxavətlidirlər. Hətta bunlara baxmayaraq, həmin bu iş adamının Azərbaycanlıları qəbul eləmədiyi orada da çox heyrətlə qarşılanır. O həmin Qabil Həsənovun lehinə yazanlar bəziləri yazmışdı ki, bu çox yaxşı patrondur, biz personalla danışdıq, dedilər ki, o ən yaxşı patrondur, mən onu dəqiqləşdirdim. Həqiqətən Qabil Həsənov işçilərinə çox yaxşıdır, son dərəcə yaxşı baxır, onun minə qədər personalı var. 3 oteldə minə qədər personalı var. İşçilərin hamısı ondan razıdır, çox yüksək səviyyədə səxavətlidir və işçilərinə də yaxşı baxır. Amma həmin o 1000 personalın 1000-i də bilir ki, bura Azərbaycanlı girişi olmaz. Yəni, mən başından adamı silib atmaq da istəmirəm. Amma bir məsələ ortada var. Kimsə onu incidibsə, həmin Qabil Həsənovu, həmin iş adamına, kimsə incidibsə, bu bütün Azərbaycanlılara qadağa tətbiq olunmasına gətirib çıxarmamalıdır. Və ermənilər getdiyi kimi, Türkiyə demokratik dövləti qaydaları var. Ermənilər də gedə bilər. Ermənilər getdiyi kimi ora Azərbaycanlılar da gedə bilməli və pullarını verib çox rahat dincələ bilməlidirlər. Elə bir qadağa nə rəsmi, nə qeyri-rəsmi heç bir iş adamı tərəfindən verilə bilməz. Və mən əslində Qabil Qasımovdan doyurucu, normal, ağıllı bir açıqlama istəyirəm. Və mən əminəm mənim mənbəm etibarlıdır, güvənilirdir. Buradan bir daha deyirəm. Mənim mənbəm, mənim danışdığım adamlar bu işin içində yüz ölçüb bir biçən, personala yaxın, personalın özünün hətta müəyyən əlaqələri olan adamlardır. Mən Qabil Qasımovu hardan tanıyıram? Mən Alvadonla otellər zincirini hardan tanıyıram? Türkiyədə minlərlə, milyonlarla otel var. Bizim nə marağımız ola bilər ki? Kaş ki, bu məsələdə lazım olan nəticə çıxsın və hər şeydə Azərbaycanın və azərbaycanlıların maraqları istiqamətində nəticələnsin.